Leysan yağışları nəticəsində Kürəkçay çayında suyun səviyyəsi artıb, yaranan sel suları Göyranboy rayonunun Nizami Dərmanlar, Azad Borsunlu və Nadirkənd kəndləri arasında əkin sahələrinə yol infrastrukturuna, Azad Nizami avtomobil yolunda olan körpüyə və Todan kəndində bir fərdi yaşayış evinin yardımçı tikilisinə ziyan vurub. Dəyrmanlar kənd tam orta məktəbinin həyətinə və zirzəmsinə su dolub. Azadlıq məhsul şəxslər selin fəsad yaratdığı ərazilərdə mövcud vəziyyətlə yenidən maraqlanıblar. Rayon icra hakimiyyəti yanında Fövqəladə hallar komissiyası tərəfindən müvafiq texnikalar əraziyə cəlb edilməklə sel suarının əhalinin yaşadığı əraziyə keçməsinin qarşısı alınıb. Hazırda fəsadların aradan qaldırılması istiqamətində işlər davam etdirilir.